Qarabağın yeni transferi İbrahim Avacı 5 may 1995-ci ildə Senegalda anadan olmuşdur. 26 yaşlı futbolcu hücumçu mövqeyində çıxış edir. Qarabağa Norveçin Haugesund komandasından transfer olunan Avacı 2018-ci ildən bu komandanın formasını geyinir və meydana çıxdığı 55 oyunun 26-sında fərqlənmişdir. Transfer qiymətinin 500-600 min avro civarında olduğu bildirilir. Qeyd edək ki, Avacı Qarabağla 3 illik müqavilə imzalayıb və 25 nömrəli forma ilə çıxış edilir.